Salam. MHM 70 cınıq test toplusunda sınaq 4-ün izahına baxırıq. 1-ci sual. Perimetri 24 kök altında 3 olan bərabərtərəfli üçbucağın medianını tapın. Perimetr Bərabər tərəflə üçbucaq üçün 3a. Bu da 24 kök altında 3 olarsa, buradan a-nı təyin edə bilərik ki, 8 kök altında 3-ə bərabərdir. Bərabər tərəflə üçbucağın medianı, təm böləni və hündürlüyü bir-birinə bərabərdir. Bu da a kök altında 3 bölünsün 2 düsturu ilə hesablanır. Onda a-nın qiymətinin yerinə yazaq 8 kök altında 3 vurulsun kök altında 3 bölünsün 2-yə. Alırıq ki, ixtisar aparsaq 4 vurulsun 3 13-ü alaraq doğru cavab A variantı birinci sualda. 2-ci nömrəli suala baxırıq. 4^a + 2^a = 42 olarsa, 4^a - 2^a-nı hesablamaq lazımdır. Burada 2^a-nı bir t ilə əvəz eləsək, 2^a = t, onda 4^a 2^a a iki şəklində göstərilə bilər. Yəni t kvadratı olacaq. t kvadratı + t 40 - 42 = 0. Buradan da t1 və t2 qiymətlərini təyin eləsək, hasil -42, cəmi isə -1-ə bərabər olan ədədlər olmalıdır. Mənfi -7 və 6 ədədləri olacaq. Onda 2 üstü a = -7 tənliyinin həlli boş çoxluqludur. 2 üstü a = 6 olduğunu tapar. 2 istanın 6 olduğunu nəzərə almaqla 4 üstü a - 2 üstü a-nı hesablasaq 4 üstü a 2 üstü a-nın kvadratı - 2 üstü a-dır. Yəni 6-nın kvadratı - 6 = 30 alarık. Doğru cavab D variantı 2 nömrəli sual üçün. 3-cü suala baxırıq. üçbucaq verilib və təm bölənlərin kəsişmə nöqtəsi verilib. Burada BAS bucağı 2x - 30'dur. DBS bucağı isə 3x + 20'dir. Düstura əsasən burada belə bir düstur var idi ki, D bucağı bərabərdir 90 + A, A bucağının yarısı şəklində hesablaya bilərdik. Bu da burdakı bucaqlar alfa və beta alfa burdakı bucaqları isə beta və beta kimi işarələsək, daxili bucaqların cəminin 180 olması xassəsinə görə ala bilərik. Onda yazacağıq ki, 3x + 20 = 90 + 2x - 30 / 2. Bu da olacaq 3x + 20 = 90 + x - 15 x-i sol tərəfə keçirsək 2x bərabərdir. Deməli alacaq 90 - 20 = 70, 70 - 15 = 55. Buradan da x-in qiyməti üçün alırıq ki, x = 27.5 alınır. Doğru cavab B variantı. 4-cü suala baxırıq. Bir malın alış qiyməti A, satış qiyməti isə B manatdır. A manata alış, alınıb, B manata isə satılıb. B, 780 - 3A olduğuna görə, 25% zərlərlə satılan malın satış qiymətini tapın. Əgər bir mal 25% zərlərlə satılıbsa, deməli malın əvvəlki qiymətinin 75%-nə satılıb, 75%-nə. Yəni A-nın 75 faizi B-dir. Çünki 25 faiz zərərlə satılıb. A-nın 75 faizi B ədədinə bərabərdir. B ədədi də 780 - 3A şəklində verilib. Buradan ixtisarlar aparsaq 3, 4 alarıq. 3A = tənasüf kimi vursaq 4 vursun 780 - 4 vursun 3A Buradan da 12A sol tərəfə keçirsək 15A bərabərdir. 4 vurulsun 780 alarıq. Buradan da A ədədi üçün taparaq ki 208 ədəd A ədədini təyin etdi. Bizdən soruşulan isə zərərlə satılan satış qiyməti soruşulur. B-nin qiyməti soruşulur. Bu da B də bərabərdir 780 - 3 * 208 = 156 yədir. Doğru cavab D variantı 4 nömrəli sualdır. 5-ci suala baxırıq. 240 metr uzunluğundakı bir qatarın sürəti 20 metr bölünsün saniyədir. Qatar 320 metr uzunluğundakı körpünü neçə saniyə keçər? Keçərdir deyənə bax bu 240 metr qatardır köprü isə 320-dir. Bu körpü nəzərdə tutulsa, qatar bura başlayandan artıq hesablanmaya başlayır. Qatarın sonu isə körpüdən bitəndən sonra keçmiş sayılır. Yəni qatar körpüyə daxil olanda başlayır, qatarın uzunluğu tamamilə körpüdən keçəndən sonra körpünün keçmiş sayılır. Demək körpünün uzunluğunun üzərinə qatarın uzunluğunu əlavə etməliyik. Körpünün uzunluğu 320, qatarın uzunluğu isə 240 metrdir. Deməli, ümumi bu məsafəni saatda 20 metr bölünsün saniyə sürəti ilə hərəkət edən qatar nə qədər vaxtda keçmiş olar? 240 + 320 = 560. Saatda 20 ilə gedirdiyinə 560 bölünsün 20. Burdan da Cədilən yolu sürətə bölsək zaman alınar 28 saniyə olacaq. Doğru cavab B variantı 5-ci sualda. 6 nömrəli suala baxırıq. 270 ədədinin tam bölənlərindən sayını tapın. Bunun üçün 270-i sadə vuruqlarına ayırırıq. 270-i sadə vuruqlarına ayırsaq 2 və ya hətta belə göstərə bilərlər. 270 27 vurulsun 10-dur 27. 3 üç üstə 3-dür. 10 isə 2 vurulsun 5-dir. Natural bölənlərin sayını tapmaq üçün qüvvətlərin üzərinə bir əlavə edərdik. 3^1 vurulsun 1^1 vurulsun 1^1. Bu da bərabərdir 4 vur 2 vur 2. 16 edər. Bizdən isə tam bölənlərin sayını soruşur. Deməli, natural bölənlərin sayını 2-yə vurmaq lazımdır. Bu da bərabərdir 32 edər. Doğru cavabımız C variantı, 6 nömrəli sual 3. İndi bu suala baxırıq. Demə, bu tip şəkillərdə təpədəki bucaq 2x bərabərdir çör bucaqlar, yəni 5x və 3x-in cəmi çıxılsın 180-ə bərabər olurdu. Buradan da keçirsə 180-i sual tərəfə, 2x-i də sağ tərəfə 8x - 2x 6x alarıq bərabərdir 180. -də. 6x 180-dursa, buradan da x bərabərdir 30 dərəcə alarıq. X-in qiymətini soruşur. X-in qiyməti 30-a bərabər oldu. 8 nömrəli suala baxırıq. X < |x|. Əgər x |x|-dən kiçikdirsə, onda x-in qiyməti 0-dan kiçikdir və bu da y-ə bərabərdir. Buradan belə alınır ki, y müsbət ədəddir və x-in əksinə bərabərdir. Bizdən soruşulan |x| modulda x vurulsun y üstə gəlinsin x üstə gəl, y - modulda 3x - y = 5 olar. Modulda x vurulsun modulda y-i modulda x vurulsun modulda y şəklində göstərə bilərir. y müsbət ədəddir, x isə mənfi ədəddir. x və y əks ədədlərdir deyənə bunların cəmi 0 olacaq - 3 x - y-nin dəyərinə elə x-in qiymətini yaza bilərik. Əks ifadə olaraq yazmış olsaq, üstəcə şəklində olacaq. Bu da bərabərdir, çünki y x-in əksinə bərabərdir, 5 olar. 1-ci moduldan -x çıxır, 2-ci moduldan dedi, mod y-nin özü çıxacaq. y-nin özü isə -x-ə bərabərdir, yəni -x şəklində yaza bilərik. çıxılsın mod 4x elədim modulda. Burdan da modulda mənfidir deyən üstə gəlinsin 4x alındı. 5i də keçirsək sol tərəfə -5 = 0. Mənfi -x * -x-ə vursaq x² + 4x - 5 = 0 olduğunu alarıq. Burdan da Vieta teoreminə görə x1 və x2 qiymətlərini təyin eləsək, hasili -5, cəmi -4, mənfi -5 də bir qiymətlərin almış olar. Biz burada dedik x 0-dan kiçikdir. Deməli bir qiyməti bizim şərti ödəmir. Doğru cavabımız olacaq x = -5. D variantı doğru cavabdır. 9-cu suala baxırıq. Əvvəlcə düsturlayaq. n a birləşir b = n a üstə gəlinsin NB - NA kəsişmə B. Qiymətlərin yerinə yazaq. Birləşmə 31 elementlidir. NA isə 4 vurulsun NB-dir. Üstə gəlinsin MB - kəsişmədə isə 4 element var. Buradan 5 NB = 35-dir. NB = 7 olduğunu tapırıq. Əlerven diaqramında göstərmiş olsaq, A çoxluğu və B çoxluğunun kəsişməsində 4 element var və B çoxluğunda 7 element. Ümumi 7 element 4-ü kəsişmədədirsə, B tərəfində 3 element olacaq. Bizdən də B və A-nın fərqini soruşur, yəni burdakı elementlərin sayını soruşur. Doğru cavab 3-ə bərabər olacaq. E variantı doğru cavabdır. 10-cu suala baxırıq. Verilmiş kəsrin surətini 10000-ə vurmush olsaq, alarıq AB. Məxrəcin də 10000-ə vurmush olsaq, alarıq AB vurulsun 100. Üstə gələnsin 9 vurulsun. Surətin 100-ə vursaq alarıq A, məxrəcin 100-ə vursaq A vurulsun 10 olduğunu alarıq. Burdan AB-lər ixtisar getdi. 1/1. Burdan isə A-lar ixtisar getdi. Üstə gəl 10da 9. Bunda 100 məxrəcinə gətirsək 1/100 * 90 = 90.91. A variantı doğru cavab olar 10-cu sual üçün. 11-ci suala baxırıq. X^4-ü x kvadratının kvadratı 16-nı isə 4-ün kvadratı kimi göstərsək, x kvadratı - 4 x kvadratı + 4 olduğunu alarık. Bu da bərabərdir x kvadratı - 4-ü x kvadratı - 2-nin kvadratı kimi göstərsək x kvadrat üstə 4 bu da bərabərdir x - 2 x üstə 2 x kvadratı üstə 4 olduğunu alaraq doğru cavab b variantı 11-ci sualdır. 12 nömrəli suala baxırıq. Surətini və məxrəcini 100-ə vursaq surətdə alırıq 20 bölünsün 2 məxrəzdə 2 daha dursun üstəcə Iı, surət və məxrəcin 1000-ə vururuq 40 bölünsün 4 üstəgəl 60 bölünsün 6 10-a vurduq. Burada isə 100 minə vursaq çıxılsa 990 bölünsün 99. 10 üstəgəl 10 üstəgəl 10 çıxılsa 10 onlar islah olundu. 10 üstəgəl 10 20 doğru cavab B variantı 12-ci sual. 13-cü suala baxırıq. Şəkildə verilmiş ABC üçbucağında A təpəsindən AD təmbəli çəkilib. AB və CD bir-birinə bərabər olarsa, CD-nin uzunluğunu tapın. Təmbəlinin xassəsini tətbiq eləyəcəyik. Bura alfa, bura alfa, bura bir a4, burada da a ədədi kimi qeyd olunacaq. Təmbəlinin xassəsinə görə anın 4-ə olan nisbəti bərabərdir 9-un a-ya olan nisbətinə. a kvadratı bərabərdir 36, a da bərabərdir 6 olduğunu taparık. Doğru cavab C variantıdır. 14-cü suala baxırıq. 6-nı 2*3 şəklində göstərsək 2^4*3^4, onu 2*5 kimi göstərsək 2^5* 5^5 4 2^2 üstü üstündə 4 15-i isə 5 vurulsun 3 şəklində göstərsək 5^3 3^3 alarık. Bu da 3^3 və 3^4-ü ixtisar aparsaq 3. 2^9 aşağıda qüvvətin qüvvəti qüvvətlərin hasilidir xassəsinə görə 2^8-dir. İxtisar aparsaq 2 qalar. 5^3 5^5 ilə ixtisar olunsa 5^2 qalır. Bu da bərabərdir 6 * 25 150. 15-ci suala baxırıq. A, B, C natural ədədlərdir. A - 5 = C. A < B / 2 olduğuna görə A / B / C cəminin ən kiçik qiymətini tapın. Ən kiçiyi qiymətlər olduğuna görə C-yə 1 natural qiymətini vermiş olsaq, onda A-nın ala biləcəyi qiymət 6-ya bərabər olar. Əgər A 6-dırsa, onda B + 2 6-dan böyük ən kiçiyi qiyməti 7 ala bilər. 7 alması üçün B-nin yerinə 5 yaza bilərik. Onda aldığımız A 6, B 5, C isə 1-dir. Toplasaq ən kiçiyi qiymət 12-yə bərabər olar. 16-cı suala baxırıq. Uyğun tərəfləri paralel olan bucaqlardan biri digərindən 40 dərəcə böyükdür. Biri alfadır, digəri isə alfa + 40 dərəcədir. Və uyğun tərəfləri paralel olan bucaqların cəminin 180 dərəcəyə bərabər olduğunu nəzərə alsaq, 2 alfa = 140, alfa = 70, digəri isə alfa + 40-dır, demə 110 dərəcə olacaq. Bizdən böyük bucağı soruşur, böyük bucaq 110 dərəcəyə bərabər olar. 17-ci sual. Ədəd oxunda o nədədindən 5 vahid məsafədə. 5 vahid məsafədə həm sağda, həm solda ola bilər. Sağda yerləşir 15, solda yerləşir 5 ədədi. Bu iki ədədin cəmini soruşur. 5 + 15 20-yə bərabər olar. 18-ci suala baxırıq. 4.7 ədədinin kəsr. Müsbət ədədlərin kəsr hissəsini tapmaq üçün tapanda elə kəsr hissənin özünü götürürdük və yaxud da qaydaya əsaslansaq 4.7-nin kəsr hissəsini tapmaq üçün ədədin özündən tam hissəsini çıxmaq lazımdır bu 0.7-yə bərabərdir. Kəs mənfi ədədlərin kəsr hissəsi isə onu tam ədədə tamamlayan hissədir. Yəni 0.6-nı tamə tamamlayan 0.4-dür. Bu da olacaq onun kəsr hissəsi 0.4 və yaxud da yenə qaydaya sətsansaq -3.6-nın tam, tam hissəsi -4 ədədin özündən tam hissəsini çıxmaq lazımdı. Bu da 0.4-ə bərabərdir. Kəsr hissələrin cəmi isə 1.1-ə bərabər olur. 19-cu sual. Buraya 48 dərəcə verilib. Buraya isə 20 dərəcə verilib. Bizdən bu x bucağı soruşulur. BS tərəfini yf tərəfinə paralel olaraq davam elətdirsək burada alındı bir dənə üçbucaq bu üçbucaq uyğun tərəflərin uyğun bucaqların bərabərlik xassəsinə görə burada 148 dərəcədir 148 dərəcənin qonşusu isə 32 dərəcə alınar burada alındı bir dənə üçbucaq üçbucağın xarici bucağı özünə qonşu olmayan iki daxili bucağın cəminə bərabərdir xassəsinə görə x bərabərdir 32 / 20 Yəni x = 52 olar. 20-ci suala baxırıq. 3x - 5 moduldur. Modul ifadənin ən kiçik qiyməti 0-a bərabərdir. Və deyək, ki, ən kiçik qiyməti üçün ifadə ödəyirsə y-i tapın. Buradan x-i təyin edək. 3x - 5 = 0. 3x = 5, x = 5/3. Gətirib verilmiş ifadədə yerinə yazsaq 3 * 3/5 + 2y = 35. 2-lər ixtisar getdi. 2y = 30, y də bərabərdir 15. Bizdən də y-nin qiymətini soruşurdu. 21-ci sual Sürətləri 50 və 70 olan iki maşın A və B məntəqələrindən eyni zamanda qarşı-qarşıya yola düşdü. Onlar 5 saatdan sonra görüşənlərsə, məntəqələr arasında məsafə neçə kilometrdir? Deməli, birinci maşın 5 saata 50 vurulsun 5 kilometr yol gedib, ikinci maşını isə 70 vurulsun 5 kilometr yol gedib. İki məntəqə arasındakı məsafə isə bunların gəldiyi məsafələrin cəmi qədərdir onda yani sürətləri toplamaq lazım idi 50 + 70 vurulsun 5 bu da bərabərdir 120 vurulsun 5 120-ni də 5-ə vursaq 600 kilometr və məntəqələr arasındakı məsafə 600 kilometrdir 22-ci sual a ədədi b-nin 20%-dir a ədədi bərabərdir. b = 20 */ 100 buradan da alırıq 0.2 b-yə bərabərdir B ədədi A-nın neçə faizidir? Yəni B bölünsün A vurulsun 100 neçə faizdir? Bu da bərabərdir B bölünsün A-nın yerinə 0.2B yazırıq. 0.2B vurulsun 100. B-lər ixtisar getdi. Bu da bərabərdir 500% alarık. Doğru cavab 500%-dir. 23-cü suala baxırıq. AB və b a İki rəqəmli ədədləri üçün a kvadratı - b kvadratı = 9-dur. Vuruqlarına ayırsaq a - b, a / b = 9-dur. 3 və 3 ola bilməz. Ehm, amma 1 və 9 ola bilər. a - b 1-ə, a / b 9-a bərabər olarsa, burdan a üçün alırıq, a = 5, b isə bərabər oldu 4-ə. A və B-nin qiymətlərini tapdıq ki, 5 və 4-dür. Onda AB ədədi AB ədədi 54, BA ədədi isə 45-ə bərabərdir. Bizdən soruşulan isə 54-ün kvadratı çıxılsın 45-in kvadratıdır. Bu da bərabərdir. Vuruqlara ayırsaq 54 - 45 vurulsun 54 + 45-dır. Bu da bərabərdir. Çıxsaq 9, toplasaq 99. Bu da bərabərdir 891 edər. 24-cü sual. Məktəb Məktəbin şagirdlərinin 5/2-si yalnız futbol, yalnız basketbol 1/4 hissəsi, qalanları isə 140 nəfərdir və voleybolla məşğul olurlar. Buna görə məktəbdə neçə şagird var? Məktəbin şagirdləri x nəfər olmuş olsa, 5/2x-i futbol, 1/4x-i basketbol, qalan 140-ı isə və belə bu məşq olur və bu məktəbin ümumi şagirdlərinin sayını verir. Burdan x - 5/2, x - 1/4, x = 140 alırıq. Ortak məxrəcə gətirsək 20-də 20x - 8x - 5x = 140-dır. 7x / 20 = 140. İxtisara aparsa da 7-nin x/20 = 20. 20. Burdan da x = 400 alarıq. Demə məktəbdəki şagirdlərin sayı 400 nəfərdir. 25-ci suala baxırıq. ABC üçbucağı verilib və bunun tərəfləri a, b, c. Bunun tərəfləri 6k, 8k və 7k şəklindədir və perimetri 63-dür. 6k * 8k / 7k = 63'dür. 21k = 63. k = 3 olduğunu tapırıq. Deməli tərəfləri 18, 24 və 21-dir. Və bizə BD təmböləni verilib. AD-ni tapmaq tələb olunur. X-i tapmaq lazımdır. ADx isə onda DC 21 - x-dir tam bölənə xassəsini tətbiq etsək 18 bölünsün x bərabərdir 24 bölünsün 21 - x alar. 18 bunları hər tərəfini 6-ya ixtisar aparsaq 3 4 qalar. Tənasib kimi vurub açsaq 4x bərabərdir 3 vurulsun 21 - x 4x bərabərdir 63 - 3x